Əlçağınız şən olsun. Gənclər və özünü gənc hiss eləyən hər bir kəs. Bugünkü verilişimizin mövzusu tibb kollecləri haqqındadır. Elə mövzumuzla bağlı bugün bizim qonaqlarımız Quba Tibb Kollecinin direktoru Mikayıl Mirzəliyev və elə həmin kollecin müəllimi Pərviz Seyidgülov. Hoş gəlmisiniz və eyni zamanda bizi daha yaxından izləyən gənclərimiz də var. Onlar Quba Tibb Kollecinin gənc tələbələridir. Siz də hoş gəlmisiniz. Mikayıl müəllim, elə sizinlə başlayaq verilişimizə. Quba Tibb Kollecinin tarixi haqqında danışardınız bizə elə başlıqda. Birinci, bu Qafqaz studiyasına rəhbərliyini öz minnətdarımızı bildirir ki, bu verilişə bizi dəvət eləmişsiniz. Bizim Tibb Kolleci haqqında belə ətraflı geniş məlumat toplayırsınız. Ona görə də sizə rəhbərliyə bir daha öz minnətdarımı bildirirəm. Təşəkkür edirəm. İkincisi, Tibb Kollecinin yaranma tarixi bu 2014-cü ildə möhtərəm prezidentimiz İlham Əliyev cənablarının göstərişinə əsasən bölgələrdə orta ixtisaslı tibbi kadrların çatışmazlığını aradan qaldırmaq məqsədi ilə Gələcəyə Baxış 2020-ci inkişaf konsepsiyasına uyğun olaraq Quba Tibb Kolleci yaradılmışdır. Quba Tibb Kolleci 3 mərtəbəli böyük bir binada yerləşir. Kollecimiz əsaslı surətdə təmir olunmuş. Kollecimizdə tədris keçirmək üçün hər cür şərait vardır. Birinci, ilk il 2014-cü ildə tibb bacının ixtisası qrupu üzrə fəaliyyət göstərir. Hər il bizdə qəbul planı 40 nəfər tələbədir. Onun 20 tələbə, 20 nəfər ödənişdir. 20 nəfər isə dövlət hesabına təhsil alırlar. Bizdə təhsil müddəti 3 ildir. Deməli, bu, yenə deyirəm, bizdə ancaq tək Quba bölgəsi yox. Bizim kollecdə şimal bölgəsini əhatə edir. Qubadan başqa Qusar, Xaçmaz, Şabran, Sezan rayonlarının tələbələri, abituriyentləri bizdə qəbul olub təhsilini davam etdirirlər. Bizə qəbul qaydası, çox valideynlər bu haqda maraqlanırlar. Qəbul qaydası Dövlət İmtahan Mərkəzi tərəfindən aparılır. Tibb kollecinə qəbul ancaq 11-ci sinifi orta ixtisas, tam orta ixtisas təhsil müəssisələrinə, 11-ci sinif şagirdlərinə aiddir. Bəzən valideynlər gəlirlər, maraqlanırlar, 9-cu sinifdən qəbul varmı? İndi fürsətdən istifadə edib bir daha valideynlərin nəzərinə çatdırım ki, ümumiyyətlə tibb kollecilərinə 9-cu sinifdən qəbul yoxdur. Qəbul olmaq üçün əsas Azərbaycan dili, riyaziyyat, bir də xarici dindən imtahan verirlər. Kollecimizdə dərs deyən bütün həkimlər təcrübəli, çox savadlı, bacarıqlı həkimlərdir. Yuxarı kurs tələbələri əksər dərslərin xəstəxanada keçirlər. İndi hal-hazırda bizdə bu il 39 tələbə bir iki aydan sonra dövlət imtahanı verib, müstəqil sürətdə tibb işinə daxil qəbul olacaqlar, diploma alıb işləyəcəklər, fəaliyyət göstərəcəklər. Bu da ki, ən çox Quba rayonunda orta ixtisaslı tibb kadrlarına ehtiyac çox olduğunu nəzərə alaraq Quba Tibb Kolleci yaradılmışdır. Hal-hazırda Quba rayonunun mərkəzi xəstəxanasında orta tibb işçilərinə çox böyük ehtiyac var. Ötən il neçə tələbə qəbul etdiniz və hansı ixtisaslara daha çox qəbul olundu tələbələr? Ötən il Quba Tibb Kollecində yeni bir ixtisas qrupu yaradılmışdı, mamalıq ixtisası qrupu üzrə. Burada qəbul planı 25 nəfərdir. 10 nəfər dövlət hesabı, 15 nəfər ödənişli əsaslarla. Bir də tibb bacının ixtisası üzrə 40 nəfər qəbul planımız olub. Bütün yerlərimiz plan əsasını dolub. 40 nəfərdən də 20 nəfər tibb bacı ixtisası üzrə dövlət əsasları üzrə, 20 nəfəsi ödənişli əsaslar üzrə tələbə qəbul olmuşdur. Bizə maraqlıdır, bu say ötən illərə nisbətən azdır ya çoxdur? Yox, bizdə qəbul hər ildə eyni nazirlik tərəfindən təsdiq olunmuş plana uyğun aparılır. Hələ ki, bütün plana uyğun yerlərimiz dolur. Yəni, kifayət qədər müraciət eləyən var. Bəli. Aha, kifayətdir. Bizə maraqlıdır. Həkimlərə adətən sual verdikdə ki, niyə həkimliyi seçdiniz? Müxtəlif cavablar veriblər. Amma bizə maraqlı idi ki, siz nə kimi cavab verəcəksiniz? Fərqli cavablarınız varmı? Bu, eyni zamanda tələbələrimizə də aiddir.
Bilirsin, uşaqlı vaxtı hər bir uşağın, insanın öz arzusu olur. Mənim də uşaq vaxtı arzum həkim olmaq olub. İstəmişəm ağ xalat geyinim, öz xalqıma, öz rayıma qulluq eləyim, sağlamdan keçində durum. Nə gözəl. Bu arzun ardınca mən də tibb universitetinə qəbul olmuşam. Oranın qurtayıb həkim işləyirəm. İndi son 2014-cü ildə tibb kollecinin direktoru vəzifəsində işləyirəm. Çox gözəl. Pərviz müəllim, sizin fikirlərinizi öyrənin. Çox sağ olun. Əvvəla salamlayıram hər kəsi. Mikail müəllim düz dedi. Yəni, uşaqlıqdan bu hər kəsin, hər bir orta məktəb şagirdinin bir arzusu olduğu kimi bizim də arzumuz həkim olmaq olub. Və min şükür, yəni arzumuza çatmışıq. Mən də son, deməli, institutu bitirdiyim zaman bir hərbi həkim olmaq arzusu oldu və mən belə oldu ki, hərbi həkim oldum. Bizim daxili qoşunlarında xidmət elədim uzun müddət və hal-hazırda istifaya çıxdım. Daxili qoşunlardan, yəni təqaüdə çıxdım və indi Quba Tibb Kollecində müəllim kimi fəaliyyətimi davam edirəm. Uğurlar. Gənclər, bəs siz niyə tibb sahəsini seçdiniz? Quba rayonunun birinci tibb kollecinin birinci kurs tələbəsi Nemət Varzı, Mamalı fakültəsinin tələbəsiyəm. Həkim, əlbəttə ki, bu bir şərəfli bir sənətdir. Buna da nail olmaq hər bir kəsin arzusudur və mənim də arzumun nəticəsində bura daxil oldum. İstədiyim bir sənətdir, lakin burada olan müəllimlər heyəti, tibb kollecinin heyəti hamısının sayəsində mən bu sənətə daha da həvəsim və istəyim artdı. Necə deyim, yəni belə bir sənətdə çalışmaq və yaxud da fəaliyyət göstərmək, gənc bir kadr kimi hazır olmaq mən böyük bir şərəf hissi verir. Buna görə də öz müəllimlər heyətinə və kollektivinə öz minnətdarlığımı bildirirəm ki, onların sayəsində biz gənc kadr kimi, ixtisaslaşmış bir kadr kimi öz fəaliyyətimizi göstərmiş olacaq. Çox gözəl. Digər gənclərin fikirlərini öyrənək. Mən Quba Tibb Kolleci Tibb Bacısı Fakültəsi üzrə oxuyuram. 3-cü kurs tələbəsi Fəridə Şəlyarlı. Uşaqlıqda hər bir kəsin arzusu olduğu kimi mənim də arzularım olub, təbii ki. Uşaq vaxtı çarəsiz xəstələri görəndə, ağ xalatlı həkimləri görəndə artıq gələcəkdə mən nə olacam deyə fikirləşərkən mən bu suala cavab tapdım. Və qarşıma məqsəd qoydum ki, mən səhiyyə sahəsində təhsil almalıyam. Həmçinin bu ailəmin arzusu olub, ailəmin arzusunu həmçinin öz arzumu yerinə yetirmək üçün qarşıma məqsəd qoyub bu sahədə oxuyuram. Var mı digər fikirlər olan? Buyurun. Mən Quba Tibb Kollecinin birinci kurs tələbəsi Əliyeva İlahə. Mən də bu sahəyə əsasən orta məktəbin son illərində həvəs yaranmağa başlamışdı. Bunun üçün də mən Quba Tibb Kollecini üst tutdum. Və peşman da deyiləm, çünki çox gözəl və mehriban kollektivimiz var. Çox həvəslə oxuyuruq dərslərimizi. İnşallah ki, gələcəkdə də savadlı, bilikli bir kadrlar kimi yetişəcək. Bunun üçün hər bir direktorumuza və müəllim kollektivimizə təşəkkürümüzü bildiririk. Var mı digər fikirlər olan? Aha, Mikail müəllim, sizinlə davam eləyək verilişə. Rəqabət varmı abituriyentlər arasında? Yəni, daha çox hansı ixtisasa müraciət edirlər tibb kollecində? Bilirsiniz, birinci il bizim planımız dolmadı. 2014-cü ildə. Tibb kolleci yenicə yaranmışdı. Ona görə ki, bəzi yerlərdə heç bilinmirlər ki, Qubada tibb kolleci var. Son illər bizdə çox güclü rəqabət gedir. Başqa rayonların kollecdən nisbətən Quba Tibb Kollecində çox böyük güclü rəqabət var. Bunu qəbul olan tələbələrin qəbul olduğu balda da görmək olur. Bizdə 61 baldan aşağı tələbə qəbul olmayıb. 90 balın 61 bal. Ən aşağı bizdə keçid balı 61 bal olub, keçənki göstəricilər. Başqa illərdə görürsən ki, bu 55-56-dan qəbul olur. Bu da onu nəyi göstərir? Bu da göstərir ki, şimal bölgəsi üzrə, deməli, bizim tibb kolleci maraq çox böyükdür. Hər ildə bu gənc qızlarımız tibb bacısı olmaq istəyir. Buna arzular üçün görürsün, rəqabət gedir. Bu rəqabət olan yerdə də görürsün, seçim yaxşı olur.
kim daha savadlıdır, kim istəklidir və o tələbələr verdiyi cavablara uyğun olaraq Dövlət İmtihan Mərkəzi tərəfindən seçilir və bizə göndərilir. Bunu biz də bir daha bunu tədris prosesində hiss edirik. Çünki tələbələrimiz qəbul olanda özləri hazırlıqlı formada gəlirlər. Savadlı olurlar, biraz dünya görüşlü olurlar. O da tədrisin davam etdirilməsi də bizə biraz çətinlik yaratmır, asan olur. Bu barədə rəqabət bizdə çox güclüdür. Daha çox hansı regionlardan müraciət olunur, sənəd qəbulu götürülür? Bizdə sənəd qəbulu, bayaq da qeyd edirdim, ən çox şimal bölgəsi üzrədir. Quba rayonu özündən əksər faiz çoxluq təşkil edir. Haradasa 40 nəfər tələbədən 20-ə yaxını Quba rayonu əhatə eləyir. Qusar rayonundan, Xaçmazdan tələbə çoxdur, qəbul olur. Bəzən Xudatdan, Şabran rayonundan, Sezan rayonundan var tələbət. İstəyən çoxdur, qəbul olmaq istəyən tələbələr. Mikail müəllim, tibb kollecindən sənəd vermək istəyən tələbələrə nə kimi tövsiyələr vermək istəyərdiniz? Tibb kollecindən sənəd verən tələbələrə tövsiyə məsləhətim olar ki, əvvəldəndən bu Dövlət İmtihan Mərkəzi sağ olsun, bu barədə çox mətbuatda da, abituriyent jurnallarında da bu barədə ətraflı məlumatlar verir. Orta məktəb müəllimləri, biz çox vaxt direktorlarla məsələn söhbət edirik. Quba rayon təhsil şöbəsində bu barədə söhbətlərimiz olur ki, ucqar kənd rayonlarından, rayon kəndlərindən bizə tələbələri qəbulu üçün şərait yaratsınlar. Onları maarifləndirsinlər ki, belə bir tibb kolleci var. Çünki kəndlərdə tibb işçilərinə ehtiyac çox böyükdür. Bunlar da, yenə dedim, hələ ki, sənəd qəbulu davam edir. Aprel ayın 15-nə kimi sənəd qəbulu davam edir. Kim sənəd verməyibsə, hələ ki, vaxt var, sənədlərini versinlər. 11-ci sinifin buraxılış imtihanları aldığı qiymətlərə əsasən, əgər bunlar qeydiyyətdən keçibsə, yüksək bal toplayırsa birbaşa tibb kollecinə qəbul ola bilərlər. Bu barədə ətraflı bir edirəm Dövlət İmtihan Mərkəzinin sorğu sualında öyrənə bilərlər. Pərviz müəllim, var mı əlavə fikirləriniz, sizin tövsiyələriniz, belə deyək? Əlavə elə bir fikrim dedikdə, yəni bizim ən böyük arzumuz, ən böyük sağlam nəsil böyütmək, sağlam insanlar, vətəndaşlarımız sağlam olsun deyə, yəni biz bu peşəni seçmişik və bizim tələbələrimiz də yəni, bu yönümdə biz onlara yəni, biliklərimizi öyrədirik. Və vətənimizin bugünündə belə parlaq bir inkişaf dövründə biz də bir həkim kimi əlimizdən gələni etməyə hazırıq həmişə və edirik. Gənclər, maraqlıdır. Görəsən, siz tibb sahəsinə yələndikdən sonra, bu addım atdıqdan sonra ətrafınızdakilər bu addımınızı necə qiymətləndirdi? Sizə necə münasibət bildirdi? Artıq bu ixtisasa yələndikdən sonra hər kəs bizə bir fərqli gözlə desək, artıq bir gənc və ixtisaslaşmış bir şəxs kimi baxırlar. Yəni, artıq biz bu işə yələnmişik və burada olan maraq da özü bunu bir nümunədir. Yəni, hər kəsin sualı olur ki, bu şəkildə xəstələnsəm, mənə necə kömək eləyə bilər hansısa bir dərman? Yəni, biz onu deməyimizlə və yaxud da onun sualını qiymətləndirməyimizlə özümüzü bir necə deyə fəxr hissi kimi dəyərləndiririk. Əlbəttə ki, bu işləri bilmək, bu kimi çətin bir sənətə sahib olmaq özü bir şərəfli bir hissdir. Kənardakilərin fikirləri, kənardakilərin müsbət qarşılamaqları bizi daha çox həvəsləndirir bu işə. Əlbəttə, biz də öz, necə deyək, ixtisasımız tam, yəni ixtisaslaşdıqdan sonra əhaliyə kömək etmək, yəni insanların sağlamlığını tam olaraq onların müayinə etmək kimi istəklərimizi həyata keçirərdik. Yəni, biz savadlı gənc kadr olsaq, yəni gələcək nəslimizə də, Pərviz müəllimimiz də qeyd elədiyi kimi, nümunəvi və sağlam nəslin olmasında öz, necə deyək, əlimiz olar.
Əlbəttə, hər bir insana kömək etmiş və onu həyata qaytarmaq özü bir, necə deyim, fəxr hissidir mənim üçün. Ona görə də yəni bu ixtisasın bir üstünlüyü cəhəti də budur. Nə gözəl. Digər dostların da fikirlərini öyrənək. Tələbə yoldaşımız qeyd elədiyi kimi, hamı bizə təbii ki, fərqli baxır. Bizi ağ xalatda görəndə fəxr hissi duyurlar və bizim yerimizdə olmaq istəyirlər əlbəttə ki. Belə yaxşı mənada paxıllıq da edirlər. Paxıllıq da edirlər. Çox böyük fəxr edirlər. Bir sözlə. Digər var. Mən Quba Tibb Kollecinin birinci kurs tələbəsi Varangi Pərvin. Bu işdə əsasən digər ətrafdakı insanlar mənə çox dəstək oldu. Onların fikirləri də bu işdə mənə daha da necə deyim, dəstək oldu. Mənə əsasən ən çox müəllimlərimiz daha çox kömək oldular bu işdə, həvəslə etdilər mənə, kömək oldular, çox sağ olsunlar. Əsasən biz ətrafdakılar bizə çox dəstək olurlar. Bizdən hətta bu sahə, bu peşə barəsində daha çox bilik əldə etmək məqsədi ilə suallar verirlər, daha çox məlumat toplamaq istəyirlər. Hətta bir neçə nəfəri bu peşəyə yönləndirmişik biz. İnşallah onlar da gələn bu arzularına nail olacaqlar. Quba Tibb Kollecində onlar da oxuyacaqlar, savadlı kadr kimi yetişəcəklər, xalqımıza kömək edəcək hamımız inşallah. Çox sağ olun, təşəkkür edirik. Gənclər, bildiyimiz kimi siz bir tələbə kimi tibb kitabları ilə daha yaxından tanışsınız, oxuyursunuz. Bəs bunlardan əlavə siz bədii kitablar oxuyursunuz mu? Hansı kitabları oxuyursunuz? Mən Quba Tibb Kollecinin ikinci kurs tələbəsi Fərzəliyeva Saadət. Mənim kitablara həqiqətən də marağım çoxdur. Dərslərdən də əlavə, dərslər evdə vaxt olmur o qədər dərslərin əlindən, məsələn, bədii kitablarla o qədər məşğul olmağa yolda gedərkən fürsət tapıram. Məktəbdə boşluq olduqda ən çox oxumağa vaxt tapıram. Belə. Başqa bədii kitablardan romanlar həvəsim var. Bəs sizdə necə? Dərslərdən əlbəttə ki, tələbənin çox vaxtı olmur əlavə kitab oxumağa. Vaxt olduqda əsasən şeir kitabları oxumağı daha çox məqsəd uyğun sayıram və həmçinin şeir əzbərləməyi çox sevirəm. Digər fikirləri bildirmək istəyən var? Seydova Vüsalə, Quba Tibb Kollecinin ikinci kurs tələbəsiyəm. Əslində, tibb sahəsində siz oxuyursunuzsa, sizin əlavə vaxtınız bir o qədər də qalmır. Yəni, bunu hər kəs təsdiqləyər, çünki bizim dərslərimiz həqiqətən çox çətin olur. Lakin buna baxmayaraq, əgər bir insanın bədii əsərlərə marağı varsa, yenə də öz istədiyi şəkildə buna vaxt tapa bilir. Buna görə də mən də onlardan biriyəm təbii ki, vaxt tapdığım sürəcə bədii əsərlər oxumağı sevirəm və bədii əsərlər oxuyarkən də bir çox biliklərə yiyələnirəm. Təşəkkür edirik. Bəs tibb sahəsindən başqa məşğuliyyətiniz varmı? Tibb sahəsindən başqa məşğuliyyətində ki, mən bu məktəbə artıq qəbul olduqdan sonra kollecə, burada qabağıma çox şanslar çıxdı. Yəni, məktəbimizin sayəsində keçirilən layihələr ki, vardı, gənclərin təşkil olmuş layihəsi. Həmin layihənin üzvüyəm, layihələr hazırlamaqda. Yəni, öz layihəmi də təqdim eləmişəm. Buna da tibb kollecinin böyük dəstəyi oldu. Yəni, onun sayəsində, necə deyim, bu cür gəncləri önə çəkmiş oldular və onlardan biri də mən oldum. Hal-hazırda layihəm həyata keçmək üzrədir, belə deyək. Sizin bu layihənizdə sizə uğurlar arzulayırıq. Çox sağ olun. Deməz. Digər varmı? Məşğuliyyətiniz yoxdur yəqin ki, əlbəttə bu dərslərdən irəli gəlir, amma inanırıq ki, gələcəkdə siz digər məşğuliyyətləriniz də olacaq. Mikayil müəllim, bildiyim qədəri ilə ildə bir dəfə pulsuz müayinə keçirilir. Doğrudur? Bəli. Bu haqda danışarız. Cənab Prezidentimizin göstərişi ilə bütün rayonlarda əhaliyə pulsuz tibbi xidmət göstərilir. Hal-hazırda bu, indi də davam edir. Rayon Mərkəzi Xəstəxanasının bütün həkimləri bu işdə səfərbər olunub. Bəzən uzaq kəndlərə həkim briqadası göndərilir. Yaşlı insanların, xəstə, evdə xəstə olanların əlləri yerindəcə müayinə və müalicə edirlər. Nə lazımdır? Tibbi yardım göstərişlər olur. Lazımı xəstələrin ehtiyac olunur da Respublika
Bakı şəhərinə ehtiyac olur, göndəriliş verilir, göndərilir. Digər xəstə yerində xəstəliklə aşkar olunur və müalicə olunur. Bu sahədə də bütün mərkəz rayon xəstəxanası çox yaxından məşğuldur. Fərzi müəllim, sizin də fikirlərinizi öyrənək. Bu, Mikayıl müəllim qeyd etdi, cənab prezidentimizin fərmanına əsasən ildə bir dəfə profilaktik tibbi müayinələr aparılır. Yəni, bu profilaktik tibbi müayinəyə həkim briqadaları cəlb olunur və həkim briqadaları rayonların ən ucqar kəndlərində, yəni əhalini profilaktik məqsədlə, yəni xəstəliyi olmamış əvvəlcədən əhalini müayinə edirlər ki, hansısa bir xəstəliyin qarşısını almaq məqsədi ilə bu müayinələr profilaktik məqsədlərlə aparılır və aşkar olunan xəstələr vaxtında təcrid olunur, müalicə müəssisələrinə göndərilir, stasionar müalicələrə cəlb olunur və bu, ümumiyyətlə, əhalimiz tərəfindən də çox yüksək qarşılanır. Təşəkkür edirik. Bildiyimiz qədəri ilə, məsələn, adi insanlardan fərqli olaraq siz hər hansısa bir yaralı görəndə, xəsarət almış bir insan görəndə çəkinmirsiniz, dərhal ona ilkin tibbi yardımı göstərirsiniz. Siz bu soyuqqanlılığı necə qazanırsınız? Əsasən biz tibb kollecinə əlavə dərs keçmək üçün xəstəxanayı da tuturuq və burada bizi savadlı kadr kimi yetişdirən həkimlər qarşımıza çıxır belə xəstələr və həkimlərin onlara göstərdiyi, özünü itirmədən göstərdiyi ilk tibbi yardımı görürük. Bu da bizə müsbət təsir göstərir və bizə işimizi daha da asanlaşdırır və sanki bizə vəh verir bu, onların bu özünü itirmədən bu işə göstərdiyi tədbirlər. Digər. Soyuqqanlığı necə qazanıram? Bu əslində mənə çox verilən bir sualdır, çünki xarici görünüşüm baxımından yəni buna necə nail olduğum hamıda maraq doğurur çox vaxt. Soyuqqanlığı necə qazanıram? Bu əslində insanın öz orqanizmi ilə də əlaqəli bir şeydir. Yəni insan elə bir yaradılışdır ki, o ilk dəfə qarşılaşdığı bir hadisəni ikinci, üçüncü dəfə qarşılaşdıqda onda eyni effekti yaratmır bu. Yəni insan əslində bu insanın öyrəşməsi ilə asılı olan bir şeydir. Və belə düşünürəm ki, bu insanın əslində nəyəsə insan nail olmaq istəyirsə, onun üzərində çalışaraq buna nail ola bilir. Bu baxımdan da biz artıq öyrəşdikcə və bunu özümüzdə bu hissi yaratdıqca artıq biz qorxmamağa, çəkinməməyə başlayırıq. Həm də tibb sahəsinə olan maraq da təbii ki, bunda böyük rol oynayır. Tibb sahəsinə marağımız olduğu üçün artıq o əməliyyatların necə reallaşdırdığı, necə o insanlara sağalma prosesi baş verdiyi bizə çox maraqlı olduğu üçün artıq onları təkrar-təkrar izlədikdə bu bizdə heç də qorxu yaratmır. Ətrafdan bizə verilən suallardan bir də əlbəttə ki, budur. Necə soyuqqanlı olursunuz? Ağır xəstələri görəndə qorxmursunuz mu? Demək istəyirəm ki, biz bu tibb kollecini tutarkən qarşımıza məqsəd qoymuşuq ki, bunu bacarmalıyıq və buna da hazır olmalıyıq. Hər bir kəs bu tibb sahəsində təhsil alırsa, buna da hazır, hər bir şeyə hazır olmalıdır. Soyuqqanlılığı necə bacarırıq? Biz həkimləri görəndə onların necə iynə vurduğunu, təzyiqi necə ölçdüyünü öyrənməklə yanaşı, həmçinin xəstəyə nə cür yanaşdığını, onun hərəkətlərini də öyrənirik və həkim necə soyuqqanlı davranırsa, biz də çalışırıq ki, bütün xəstələrə belə davranaq. Yoldaşlarımız da qeyd etdiyi kimi, biz dərslər zamanı xəstəxanalara praktikaya gedirik. Bu zaman biz həkimlərimizin xəstələrlə necə münasibət bəslədiyini, necə müalicə etdiklərini görürük və onlardan öyrənirik. Daha çox əsasən bizə bunu qarşımızdakı xəstəni sağaltmaq məqsədi qoyur bunu qarşımıza və biz onu sağaltmaq məqsədi ilə daha çox xəstəyə düzgün müalicə göstəririk və soyuqqanlı olmağa məcbur oluruq. Qədər. Sizin qeyd etdiyiniz kimi mütaliyəniz var, söz bandızanız çoxdur da. İstəyərdim siz də cavablandırasınız. Biz soyuqqanlı olmağı, biz artıq dərs aldığımız müddətdə bütün müəllimlərimiz dərs dediklərə, hər dərsin sonunda bizə deyirlər ki, əgər tibbçisi olacaqsa, həkimə qədər ki, ilk tibbi yardımı mütləq yerinə yetirməlisiniz. Yəni, soyuqqanlı olmaq məcburiyyətindəsiniz. Bəzən elə xəstələr olur, 2 dəqiqə müddəti, 2 dəqiqə ərzində mütləq tibbi yardım göstərilməlidir. Ona görə də biz məcburuq özümüzü tibb sahəsində çalışacaqsa, məcburuq ki, soyuqqanlı da olaq. Təşəkkür edirik. Bizə maraqlıdır. Torpaqlarımız işğal altındadır, bildiyimiz kimi xalqımız və döyüşçülərimiz hər zaman
torpaqlarımızı işğal altından azad etmək üçün hazırdır. Bəs biz tibb işçilərimizə güvənirikmi, onlar hazırdılarmı? Buyurun, Mikayıl müəllim. Bizim tibb işçiləri, ümumiyyətlə, tək tibb işçiləri yox, bizim həkimlərimiz özümüzdür. Mən başda olmalı. Hər an torpaqlarımızın azad olması uğrunda mübarizəyə hazırıq. Belə aprel şəhidlərimizin bu yaxınlarda 2-3 gün il dönümü oldu. Gör necə biz torpaqlara qəhrəman 3-4 gün ərzində gör nə qədər torpaqları azad elədik. Bəli. Sabah möhtərəm Ali Baş Komandan bir göstəriş versə hamımız, bütün tələbələr, bunlar hamısı tibb işçilərdir. Bunlar bu da təbii fəlakətlərə və hərbi hazırlıq dərsləri keçirlər. Yaralılara necə yardım göstərmək, necə onların daşınması, bunların hamısı bunları keçiblər, bilirlər. Müharibə şəraitində təbii fəlakətlər vaxtı necə yardım göstəriləcək xəstəyə, zəlzələlər, dağıntılar vaxtı necə yardım göstərilir. Biz bunları hamısı bu tələbələrə öyrətmişik. Yenə deyirəm, hər an bizim tələbələrimiz, müəllimlərimiz, həkimlərimiz hər an hazırdır vətənin, xalqımızın qulluğunda durmaq və öz vətənimizi müdafiə eləmək. Bu bizim mənəvi borcumuzdur. Biz bu yöndə tələbələrimizi də bu amalla, bu ruh uğrunda mübarizəyə hazırlayırıq və bundan sonra da hazırlayacağıq. Təşəkkür edirik. Evet. Pərviz müəllim, siz az öncə qeyd etdiyiniz kimi hərbi tibb işçisi olmuşsunuz və müəyyən bir döyüş yolu keçmişsiniz. Bizim üçün maraqlıdır elə bu sualda olan cavabınız. Çox sağ olun. Bəli, xidmət etdiyim müddətdə mən qeyd etdim, daxili qoşunların tərkibində hərbi həkim kimi xidmət etmişəm uzun illər, 23 ildən yuxarı. Həmin bu müddət ərzində 6 il mən döyüş bölgəsində, yəni döyüş bölgəsində yerləşən en sayılı hərbi hissəmizin tip xidmət rəisi olmuşam. Yəni orada bizim öndə gedən qardaşlarımıza, oğullarımıza, vətən uğrunda canını fəda edən hər kəsə biz tibbi yardım göstərmişik. Bu, böyük bir fəxirdir, böyük bir şərəfdir. Yəni, həm həkim olasan, həm də ön cəbhədə, ön cərgədə canını vətən deyib irəli atılan oğlanlara tibbi yardım göstərəsən. Bu, şəxsən mənim üçün böyük bir fəxr olub, mən bununla indi də fəxr edirəm. Və qeyd etmək istəyirəm ki, Cənab Prezidentimizin son çıxışında belə bir fikir söylədi ki, müharibə hələ bitməmişdir. Bəli. Bu, yəni hər bir digər Azərbaycan vətəndaşları kimi biz səhiyyə işçilərini də bizim üçün də bu böyük bir sözdür. Çünki əgər döyüşçü irəli gedirsə, müharibə gedirsə, orada mütləq orta tibb işçisindən tutmuş bütün həkim heyəti orada iştirak etməlidir və onlara yardımını göstərməlidir. Yəni biz də, həkimlər də və orta tibb işçilərimiz də həmin torpaqlarımızın işğaldan azad olunması uğrunda iştirak etməyə bundan sonra da yəni hazırıq. Cənab Ali Başkan komandanımızın bir tapşırığı olsa, yəni biz də yenə irəli atılmağa, o irəlidə olan vətən oğullarımıza tibbi yardım göstərməyə gedməyə hazırıq. Çox sağ olun, təşəkkür edirik. Gənclərimizdən də fikir bildirmək istəyən var. Buyurun. Mənim əslində tibbə marağım var idi, lakin məktəbə daxil olduqdan sonra buna daha da həvəsim oldu. Bunun sayəsində də Pərviz müəllimə öz minnətdarlığımı bildirirəm. Çünki mənim həvəsim əslində hərbiyə idi. Müəllimin sayəsində mən hərbidə sanitar işində olaraq, yəni o rütbəyə layiq görülmək istəyirəm. Ona görə də bizim kollecimizin tələbəsi vardır ki, istəyirəm ki, onun yolunda gedim. Yəni, hərbiyə olan sonsuz marağım və hərbidə qardaşlarımıza, necə deyim, dəstək olmaq, onlara sağlamlıqları ilə, necə deyim, maraqlanmaq, yəni mənim öz vəzifəm, borcum olaraq mən istərdim ki, cəbhə zonasında xidmət göstərim bu sahədə. Aha, təşəkkür edirik. Mən əlavə olaraq bildirmək istəyirəm ki, biz bu tələbələrimizə, yəni öz biliklərimizi, öz savadımızı, yəni təbliğ etməklə, öyrətməklə yanaşı, yəni onları bir vətənpərvər
tibb işçisi kimi yetiştirmek bizim yani rehberlik tarafından bizim qulağımıza bu tapşırıq qoyulub. Məhz bunun nəticəsidir ki, keçən il bizim keçən ilki buraxılışımızdan Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının sıralarında hal-hazırda tibb işçisi kimi çalışan bizim tələbəmiz var. Leyla xanım hal-hazırda yəni Daxili Qoşunların hospitalında hərbiçi kimi formada xidmət edir, həm də orta tibb işçisi kimi öz vəzifələrini yerinə yetirir. Yəni bu bizi sevindirir və bizim tələbələrə də bu bir örnəkdir ki, bir vətənpərvər vətəndaş kimi xalqına layiq həm səhiyyə işçisi, həm də formada, yəni xidmət eləsin vətəninə. Təşəkkür edirik. Pərviz müəllim, elə bu arada istərdim bilim ki, sizin o döyüş xatirələrinizdəki hər hansısa bir müəyyən hadisə iz qoyubmu? O hansı hadisədir? Buyurun. Təbii hadisələr çox olub. Mən qeyd etdim ki, 6 il mən döyüş bölgəsində xidmət eləmişəm və xidmətim boyu çox hadisələr olub. İlkin təzə mən döyüş bölgəsinə getdiyim zaman o vaxt cavan leytinant idim. Əlbəttə ki, mənə çox pis təsir edirdi. Bu bizim vətən oğullarının elə yaralanmaları, şəhid olmaları təbii sonradan bilərək, başa düşərəkdən, yəni ki, bu mənim borcumdur, mənə vəzifə borcumdur və mən artıq yəni adi qəbul etmək kimi deməyim, sadəcə öz vəzifə borcumu yerinə yetirməyə başladım. Yəni, yadda qalan hadisələrdən ən belə yanvar ayı idi. Qoradiz istiqamətində bizim qoşunlar hücuma keçmişdi. Horadizi ermənilərdən azad edən günü yanvar ayının təxminən 15-16 tarixlərində 94-cü ildə 516 nəfər bizim tibb məntəqəsindən ancaq yaralılar qeydiyyata alınmışdı bir gün ərzində. Yəni, şəhidlərimiz də olmuşdu. Lakin bunun müqabilində biz böyük bir ərazini Cocuq Mərcanlı kəndi, Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinə kimi bizim qüvvələrimiz irəlilədi. Araz boyu bu sahələri işğaldan azad etdilər. Mənfur ermənini yəni qovdular oradan. Bu, təbii, bizi də həm ruhlandırırdı, həm də bir tərəfdən kədərlənirdik. İtkilərimiz var idi, yaralılarımız var idi. Digər tərəfdən isə o torpaqlarımızın azad olunmağı bizə o birinci fikrimizi üstələyirdi. Daha da ruhlandırırdı. Təşəkkür edirik. Artıq verilişimizin son dəqiqələridir. Əlavə fikirləri olan varsa buyura bilər. Buyurun, mükəmməl. Bir daha Qafqaz televiziya studiyasının rəhbərliyinə sizlərə öz adımdan tibb kollecinin müəllim tələbə heyəti adından öz minnətdarlığımızı bildiririk. Çox sağ olun ki, belə geniş mövzular ətrafında biz söhbət apardıq. Biz istəyirik ki, bu verişə baxan bütün valideynlər bizim tibb kolleci haqqında məlumatlara daha da çox olsunlar. Fürsətdən istifadə edib öz cəmaatımıza sizin vasitənizlə müraciət edirəm ki, bizdə tələbələrin oxuması üçün hər cür şəraitimiz var və tibb kollecinə öz evladlarının yönəldisində bu gələcəyin tibb bacıları olmaq, mama ixtisası var, o farədə sənəd qəbulu davam edir və biz onların yolunu səbirsizlə gözləyirik. Bir daha sizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun, müəllim. Mən də sizə, sizin kanalın rəhbərliyinə təşəkkür edirəm ki, belə bir şəraiti bizim üçün yaratdınız. Çox sağ olun. Və fürsətdən istifadə edərək sizin efir vasitəsilə bütün bu arzuda olan, yəni səhiyyə sahəsində orta tibb işçisi kimi çalışmaq istəyənlərin onlara sözümü, üzümü tuturam, deyirəm, ən layiqləri, ən vətənpərvərlərini bizim kollecdə biz görmək istərdik. Yəni, gəlin. Sizə hər bir şərait bu kollecdə yaradılıb və bundan sonra da yaradılacaqdır.
Demək istəyirəm ki, oxumaq heç vaxt gec deyildi. Gəlin, Azərbaycanımız inkişaf etməkdə olan respublikamıza biz də öz təhsilimizlə dəstək olaq. İnkişaf etmiş respublikanın inkişaf etmiş necə deyək tələbələri və gənc kadrları olsun. Və bu gənclər klubunda iştirak elədiyimizə görə sizə öz minnətdarlığımızı bildiririk. Bu qədər. Çox sağ olun. Təşəkkür edirik. Bu günləri aktiv gənclərdən biri də siz idiniz. Çox sağ olun. Sağ olun. Var mı digər fikirlər olan? Bugün Gənclər Klubunda iştirakımıza görə sizə təşəkkürümüzü bildiririk və düşünürük ki, bu verilişi seyr etdikdən sonra bu peşəyə maraq daha da artacaq və hamını, yəni bütün gəncləri bu peşəyə sahiblənərək Azərbaycan xalqına, təkcə Azərbaycan xalqına deyil, bütün yaşadığı hər yerdə tibb sahəsində yardım göstərməyi arzulayıram. Çox sağ olun, təşəkkür edirik. Buyurun. Biz də bu veriliş vasitəsilə inanırıq ki, bir çox gənclərimiz, insanlarımız öz arzularının dalınca getməyə nail olacaqlar, istədiyi peşəyə sahib olacaqlar inşallah ki. Bugün də bu gənclər layihəsində iştirak etdiyimiz üçün sizə təşəkkür edirik. Çox sağ olun, biz də təşəkkür edirik, minnətdarıq, çünki bu günlər gəldiniz, iştirak etdiniz və hər birinizə uğurlar arzulayırıq. Siz bizim gələcəyimiz siz və siz də insanların həyatını xilas eləyirsiniz. Dərin təşəkkürümü bildirirəm. Əlbəttə Qafqaz Televiziyasının və Gənclər Klubunun kollektiv adından. Belə əziz tamaşaçılar, bugünlük bizə ayrılan vaxt artıq sona çatır, amma mən fürsətdən istifadə edib geyimimə görə Türkoğlu 2 geyimlərinə təşəkkür edirəm. Saç düzümümə görə isə Orxan Ustaya təşəkkür edirəm. Gələn verilişlərdə yeni mövzularla görüşmək ümidi ilə odur ki, sağ olun. Sağlıqla qalın.